Hazırda Gəncədə fəaliyyət göstərən 49 məktəbdə 37.380 nəfər şagird təhsil alır. Son vaxtlar Gəncəli məktəbliləri müxtəlif bilik yarışmalarında fəallığının artmasını da müşahidə etmək olar. Şəhər Təhsil İdarəsindən verilən məlumatda bildirilib ki, bu il Gəncənin orta məktəb şagirdləri Respublika Fən Olimpiyadaları ilə yanaşı bir neçə müsabiqələrdə də iştirak edərək qızıl medala sahib olublar. Biz çalışırıq ki, bu ənənəni daha da davam etdirək və ayın 9-da, dekabr ayının 9-da ümumi şəhər üzrə fənn olimpiyadaları keçiriləcək. 9-11-ci sinif şagirdləri arasında bütün fənlərdən, riyaziyyatdan, ana dilindən, fizikadan, kimyadan, coğrafiyadan, biologiyadan, Azərbaycan tarixi fənlərindən, informatika fənnindən demək olar ki, olimpiyadalar keçiriləcək və bura məktəblərdə əvvəlcədən keçirilmiş olimpiyadalardan qaliblər həmin olimpiyadaya qatılacaq. Və həmin olimpiyadada qalib yerləri tutan şagirdlər Respublika olimpiyadalarında, Respublika fənn olimpiyadalarında iştirak edir. 2012-ci ildə demək olar ki, məktəb 8 nömrəli məktəbin 8-ci sinif şagirdi Ulxanova Aytan beynəlxalq türk dili olimpiyadasında 1500 nəfərin qatıldığı olimpiyadada 32 ölkənin iştirak etdiyi olimpiyadada iştirak etmiş və 2 qızıl medal qazanaraq Azərbaycan Respublikasını təmsil etmişdir. O cümlədən 39 nömrəli məktəbin şagirdi Tünzalə Allahverdiyeva 8-ci sinif şagirdi. Ana dilini sevək sevdirək Respublika müsabiqəsinin qalib olmuş, qızıl medal qazanmışdır. Məlumat üçün bildirək ki, Təhsil Nazirliyi və Çağ Öyrətim İşlətmələri Şirkətinin təşəbbüsü ilə keçirilən Ana Dilimizi Sevək Sevdirək müsabiqəsi Respublikanın müxtəlif rayonlarından olan 7-11-ci sinif şagirdləri arasında qramatika, inşa, internet səhifələrinin hazırlanması, şeir və mahnı kateqoriyaları üzrə keçirilib. Həmin yarışmada qalib olan 39 nömrəli məktəbin şagirdi Tünzalə Allahverdiyeva deyir ki, bu yarışma onun məktəb illərində qatıldığı digər müsabiqələrdən fərqlidir. Əvvəlcə Gəncədə yarım final təşkil olundu. Yarım final isə Gəncə Türk liseyində baş tutdu. Və həmin müddətdə də artıq əvvəlcə yarım final oldu seçim turları məktəblər arası. Məktəblər arası yarım finalda da mən keçdim. Daha sonra isə artıq Gəncə üzrə final oldu. Həmin finalda isə 1-2-3-cü yerlər müəyyən olunurdu. Birinci yerin çıxan Bakıya vəsqə qazanırdı ki, Bakıya getsin və Respublika üzrə yer tutmağa görə. Mən isə Gəncə üzrə birinci yerə çıxdım və beləliklə Bakıya getdik. Bakıda da yarım final oldu yenə də bölgələr arası. Həmin yarım finalda da yenə mən keçdim. Daha sonra isə yenə Respublika üzrə final oldu. Həmin finalda isə birinci yerə getdim və Mirvari Dilbazinin Azərbaycan şeiri üzrə qatılmışdım. Və həmin şehirlə də Bakıya müsabiqədə iştirak elədim. 39 nömrəli tam orta məktəbin direktoru Nizamir Zayevin sözlərinə görə yeni tədris ilində də həmin müsabiqəyə məktəbin şagirdlərindən qatılanlar var. Bizim məktəbin əsası 1962-ci ildə qoyulubdur. Məktəbimizdə 2038 nəfər şagird oxuyur. Əsasən bu Təhsil Nazirliyi tərəfindən fənn olimpiyadalarında iştirak ediblər. Ana dilimizi sevək sevdirək müsabiqəsində iştirak ediblər. Ana dilimizi sevək sevdirək müsabiqəsində keçənləri 2 nəfərimiz, yəni Allahverdiyeva Tünzalə qızıl medalla təltif olunmuşdur və Veysova Günel də şəhər birincisi olmuş inşa üzrə və növbəti turda 2-ci yerə çıxmışdır. Bildirək ki, sözü gedən məktəbin 6 məzunu prezident təqaüdçüsüdür. 2010-cu ildə isə təhsil ocağı ilin ən yaxşı məktəb müsabiqəsinin qalibi olub. Gəncə üçün hazırladı Amirə Sultan.